Salam, şəhərlərimiz tətildən qaydanlarına yavaş-yavaş dolduğu bir dövrdə xoş gördük. Beləliklə, Prezident İlham Əliyev və birinci vitse Prezident Mehriban Əliyevə Şuşaya səfər etdilər. Göyçə Şuşamızda təməllər atıldı, açılışlar edildi və Vaqif poeziya günləri keçirildi. Amerika Birləşmiş Ştatları öz ordusunu tam şəkildə Əfqanistandan çıxardı, amma 85 milyard dollarlıq silah-sursat ölkədə qaldı. Taliban Amerikanın Əfqanistanı tərk etməyini bayram etdi. Astar News YouTube kanalına baxırsınız, proqramlarımızı tam şəkildə və hamıdan öncə izləməyi istəyirsinizsə, hökmən bizim kanalımıza abunə olun, bildiriş açın və bir like də əsirgəməyin. Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva Şuşa şəhərinə növbəti dəfə səfər etdilər. Füzulidən başlayan zəfər yolu ilə getdilər, elə Füzuli hava limanına da baş çəkdilər. Hava limanının inşaatı bu il başlamışdır. Mən demişdim ki, bu il Füzuli Beynəlxalq Hava Limanı istifadəyə veriləcək. Bəlkə də bu sürətli templərlə dünyada heç bir hava limanı tikilməmişdir. Uçuş emmez olağı da artık hazırdı. Burada son tamamlama işleri yaparılır. Prezident Üzeyir Hacıbəylinin heykəlinin açılışını etdi ki, bu heykəl tamamilə dağıdılmışdı, hətta modeli də qalmamışdı. O vaxtki qəzet və jurnallardakı rəsimləri ilə bərpa eləmişik bax bu heykəli. Bundan savay Bülbülün ev muzeyi, Vaqifin büstü, Qarabağ oteli açıldı. Bax, bu Qarabağ oteli də tam olaraq dağıdılmış olmasa da tamamilə yararsız bir vəziyyətdədir. Yalnız iki mərtəbəsi işlədilirdi, orada da su, işıq yoxudur. Yəni, infrastruktur hər tərəfdə necə dağıdılmışdısa, Şuşada da, otellərdə də, bütün evlərdə də bax, bu mənzərə vardı. Bundan savayı Molla Pənah Vaqifin məqbərəsinin də açılışı oldu. Birə-bir əvvəlki halı kimi həmin bu məqbərə bizim gözümüzün qarşısındadır. Hətta o vaxtki şəkillərə baxıb, görüblər ki, Molla Pənah Vaqifin məqbərəsinin ətrafında qızıl gülləri əkilmişdi. Elə indi də yalnız qızıl gülləri əkilib. Heydər Əliyev Fondu balaca detalları belə nəzərdən qaçırmayıb. Vaqif poeziya günləri də elə prezidentin məqbərənin qarşısındakı çıxışı ilə başladı. Prezident qələbəmizdən danışdı. Fəxrlə danışdı, qürurla danışdı. Müzəffər xalq kimi gəldik. Danışıqlar yolu ilə yox. Ermənistan tərəfindən edilə biləcək hansısa güzəş nəticəsində yox. Döyüş meydanında qan tökərək, şəhidlər verərək, fədakarlıq göstərərək gəldik və öz ərazi bütövlüyümüzü bərpa etdik və milli ləyaqətimizi bərpa etdik. Gələn il Şuşamızın 270 illiyini təntənəli şəkildə qeyd edəcəyik. Bu il isə Şuşaya həyat infrastrukturun bərpasından sonra mədəniyyətlə qayıtdı. Azərbaycanlının qədəm qoyduğu hər yerə mədəniyyət gəlir və tarix təkrarlanır. Vaqif poeziya günləri keçirilərkən atamın 59 yaşı var idi. Bugün mənim 59 yaşım var. Bəziləri hesab edə bilər ki, bu təsadüfdür. Ancaq mən hesab edirəm ki, burada böyük rəmzi məna var. Tarix təkrarlanır. Azərbaycan tarixinin qara səhifəsi artıq arxada qaldı və yenidən biz nəfəs almağa başlamışıq. Rəmzlərə gəlincə, Prezident Şuşada 6 məhəllədən ibarət yaşayış kompleksinin təməlini qoydu. Bu yaşayış kompleksində 2020 sakin yaşayacaq. 2020, Prezidentin dediyi kimi, milli ləyaqətimizi bərpa etdiyimiz ildir. Ürəyimizdə xarı bülbül çiçəkləndiyi ildir. Boynu bükük deyil, artıq milli qələbəmizin rəmzinə çevrilən xarı bülbül. Fikirləşirdik ki, dünyada ədalət yoxdur. Çünki ədalət olsaydı, biz bu vəziyyətə düşməzdik. Mən də o cümlədən belə fikirdə idim. Ancaq həyat göstərdi ki, ədalət var. Sadəcə olaraq, dözümlü olmaq lazımdır, səbirli olmaq lazımdır, ədalətə inanmaq lazımdır və ədalətə nail olmaq üçün çalışmaq lazımdır. Bu il yay paralimpiya oyunları da tam olaraq tamaşaçısız keçirilir və bir ay öncə olimpiya oyunlarının keçirildiyi meydançalarda keçirilir. Olimpiyaçılarımızla eyni məşq fürsətlərinə, imkanlarına sahib olan paralimpiyaçılarımız
olimpiyatçılarımızdan daha yaxşı nəticələr göstərir. Yayın ortasında qızılı gözləməkdən gözümüzün kökü saraldı, amma elə də qızılı nəticə olmadı. Lakin indi paralimpiyatçılarımız üzümüzü güldürür. Üzlər ağ olsun. Hər hansı bir uğursuzluğu pandemiyaya bağlamaq lazım deyil. Çünki Azərbaycan hökuməti idmançıların lazımı formada məşq keçmələri üçün, müxtəlif beynəlxalq yarışlarda iştirak etmələri üçün hər bir şəraiti yaratmışdıq elə pandemiya vaxtında. Və bugün paralimpiyatçılarımızın Tokyo'da göstərdiyi nəticələr bir daha bunu əyani şəkildə sübut edir. Azərbaycan ilk dəfə idi ki, rekord sayda idmançı ilə iştirak edirdi, 36 nəfər. Bunun özü də böyük bir uğurdur. İndiyə qədər maksimum 22 idmançı olmuşdu bizdə paralimpiya oyunlarında. Əfqanistanda sülhməramlı missiyasını başa vuran Azərbaycanlı hərbçilər vətənə qayıtdı. Sona qədər Əfqan xalqının yanında oldu, təxliyə edilmək istəyənlərə kömək elədi və uşaqların, balacaların könlünü aldı. Bəlkə də bu zavallı balaların yaddaşında bizim hərbçilər son dönəmin yeganə gülər üzlü, işıqlı simaları kimi qalacaq. Amerika Birləşmiş Ştatları hətta planlaşdırdığından bir neçə gün tez bütün ordusunu Əfqanistandan çəkdi. Hazırda ölkədə bir nəfər belə olsun əcnəbi əskər yoxdur. Taliban Amerika Birləşmiş Ştatlarının ölkədən çıxmağını göyə atəş açmaqla bayram etdi. Amerika Birləşmiş Ştatları getdi, amma ölkədə 85 milyard dollarlıq silah-sursat saxladı. Bu barədə kiçik Donald Trump öz Twitter hesabında yazdı. Saysız zirehli maşınlar, hərbi helikopterlər və təyyarələr, gecə görmə cihazları. Fani dünya. Amerika Birləşmiş Ştatları bizə silah satmır. Nə var, nə var ki, bizim Ermənistanla münaqişəmiz var idi. Qərb ölkələri bizə silah satan Türkiyənin Baykar makina şirkətinə qarşı sanksiyalar tətbiq edir. Amma bütün dünyada terror təşkilatı, radikal təşkilat kimi tanınan Talibana Amerika 85 milyard dollarlıq silah sursatı qoyur, gedir. Talibanın ən önəmli siyasi qrup kimi Əfqanistanda qalması onu göstərir ki, kənardan hansısa formada demokratiya ixrac etmək olmur, cəmiyyəti kənardan gələn qurulma mexanizmləri olduğu kimi tətbiq etmək olmaz. Taliban öz davranışlarını dəyişə bilirsə, dəyişə bilsə, qismən də olsa və cəmiyyəti qucaqlayıcı bir metod seçsə, çünki bugün üçün İranla da məkdaşlıq edən çox ölkə var, Səudiyyə ilə də var. Yəni, dinə dayalı rejimlər heç də tamamən gözdən çıxarılmıyor. Bu baxımdan hansısa formada beynəlxalq əməkdaşlığa qapı aça bilər, əgər biraz dəyişsə. Bayaq adını çəkmişkən, Baykar Makina Akıncı pilotsuz hücum uçuş aparatını TSK-ya təqdim etdi özdəki Türkiyənin Zəfər Bayramında. Rəcəb Tayyip Erdoğan xeyir dua verdi, Selçuk Bayraktar isə belə bir tweet atdı. 2005-ci ildə bu layihələr dəstəklənsə qısa zamanda dünyanın ən yaxşılarından olarıq demişdim. Olduq. Bugün də deyirəm ki, ölkəmizin önü kəsilməsə və işlər eyni əzmlə davam etsə, bu texnologiyada dünyanın nömrə biri olacaq. Akıncının uçuşdakı səsi dost qulağına musiqi kimi gəlir, düşmənə isə cəhənnəm vəhşəti yaşadır. Ermənilər zooparka getmir, çünki bir-birlərinə baxırlar. Ən çox da öz parlamentlərinə baxanda özlərini zooparkdakı kimi hiss eləyirlər. Orada baş verənlər bizim dəhşətli, soyuq, yapışqan tərli yuxumuza belə girə bilməz. Kim bilə o parlamentdə nə qışqırırlar öz qarğa dillərində, qır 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 qır. Belə də atəşləri bol olsun, bizə zövq verir bu mənzərələr, onları cəzalandırmaq kimi. Qudurmuşlar bizim bir hərbçimizi bıçaqladı, cəzaları ağır oldu. Görüs qafan yolunu bağladıq və İrandan gələn yükləri artıq nə gətirirlərsə durmadan. Neçə gün qaldı yollarda, qaldılar
məliyə-məliyə. Biz tələb etdik ki, bu məsələ araşdırılsın, Daban Yalyan araşdırmanı boynuna götürdü. Amma paralel olaraq ordudakı sevişmələri də araşdırsa heç pis olmaz. У Следственного комитета Армении лопнуло терпение, и Следственный комитет Армении написал, что причина расстрела трех армянских парней – это секс. А что произошло? Произошло, что сейчас арестовано двое солдат, арестован тот, кто застрелил, арестован тот, кто насиловал застрелившего, и убиты трое парней. Onlar üçün ordudakı bu aşk memnu adi hal olduğundan çox da üstünə getmirlər. Müdafiə nazirləri indi güya bomba oğlandı da gedir tirə, tapança alır əlinə, atır, özünü göstərir. Yaxşı, Akıncımı güldürmə. Kokeşin büronun da başı qarışıb arvadı ilə bərabər sosial şəbəkələr üçün sifariş verdiyi qrafik dizaynlı şəkilləri seçməyə axı. Yəni bir ölkənin başçısı, onun arvadı, ətrafı, müdafiə naziri, bütün məmurlar niyə bu qədər düşüyor olsun axı? Nəysə ki biz yolu açdıq, amma bu dəfə yolun açılması da ermənilərə əməli başlı zərb oldu. Çitay nadpis varik. Nadpis işte. Nadpis. Это просто жесть. Дико неприятно. Azərbaycan dövləti müvəqqəti olaraq bu yolu bağladı və kiçik bir addımla Ermənistan dövlətinə hansı böyük zərbələri vura biləcəyini bir daha nümayiş elətdirmiş oldu. Görüs-Qafan yolundan yalnız Ermənistana aid və beynəlxalq yük daşımalarında istifadə olunan maşınlar o yoldan istifadə etməklə Ermənistanın bir ərazisindən başqa bir ərazisinə keçir. Laçın dəhlizi ilə isə Ermənistandan Azərbaycanın Qarabağ bölgəsinə Xankəndi şəhəri başda olmaqla hələ ki Rusiya sülhməlamı qüvvələrinin nəzarəti altında olan ərazilərə daxil olurlar. Mesaj da budur. Xaltanız əlimizdədir, onu istədiyimiz vaxt çəkirik. Elə Xankəndidəki su kimi suları gəlmir, vedrə ilə su daşıyırlar. Nə vaxta qədər vedrə ilə su daşıyacaqsınız siz? Elə Xankəndidəki mobil rabitə və internet kimi işləmir, zar-azar qalıblar. Onu da bizdən bilirlər. İndi bunlar bizim kölgəmizdən də qorxurlar. Ölüb gedəcəklər, əlimizdə qalacaqlar. Burada bizim texniki olaraq məhdudlaşdıra bilməyimiz əgər söz konusudursa, təbii ki, texniki olaraq hər şey mümkündür. Etik məqam var. Bu etik məqama görə biz məhdudlaşdırma tətbiq eləyirikmi? Məncə xeyir. Onun üçün də Azərbaycan hal-hazırda orada heç bir mobil operatorların fəaliyyətində, yəni mobil operatorun Qarabağ Telekomun fəaliyyətində məhdudlaşma tətbiq eləmir. Oradakı narazılıqların səbəbi hansı bölgələrdə, hansı obyektlərə yaxın olmağı ilə əlaqəli və operatorun özünün fəaliyyəti ilə əlaqəli müxtəlif səbəblərdən ola bilər. Və bu səbəbləri aydınlaşdırmaq üçün təbii ki, ekspertlər orada buna cavab verməlidir. Vaksinin də bu basabas vaxtında biri çıxdı, dedi ki, mən İmam Mehdiyəm, zühur etmişəm. Bir mənə bax görüm, özümə bax görüm. Kiməm mən? İnananlar da var, insanlar onun yanına gedir, əl-ayağını öpür, hətta şallaq da yeyir ondan. İnsan özünü Adnan Oktar sanıb, amma adını İmam Mehdi qoyub. Muhteşəmsiniz. Maşallah. Olağanüstü yakışıklısınız. Ve bugün çok fazla mesaj aldım. Bugün hocamızda bir şey var diye. Gerçekten şahanesiniz. Maşallah.